Qadirli dostlar, yaxşı mısınızlar? Bugünkü Qarib Sayat podkastıda mən küçü ölçəmlik bezik texnikasıda besib çıxırılan bir nəticə buyumlarını sizlərə göstərib qoyayım. Oldu bilən tanışdırdığım mənim yaxın dostum Malımcan koronavirus bilən vəfat olub qaldı. Şunu bunu bir qoyub qoyduq. Bunu mu 3 ölçəmlik bezik texnikasız besib çıxarğan əsasən çoğraq buğumların hamısı midirləb qul buldu. Onu görsənlər. Qolay putları hamısı midirləb qul buldu. Mana bu mu 3 ölçəmlik bezik texnikasız besib çıxarğan görsənlər rənglik basqıl buldu bunu. Mana ayaqda bilezik var. Nəhayət çıraylıq bezib çıxarılğan iç sırt iç qabatlıq bilezik. Amma o gözənəknin icazəsi bunu ndaq qayrıqlı oldu. Bir xil yumşaq materialdan yasalğan. Bu qısqıç. Bunu qısqıçnı ndaq qılıb oldu yana. Amma ma o tömür adamınki təli oxşaş bir nəsə bunu biz çıxılğan. Bu qonları mana midirlaydı. Amma o çıxaq oldu, ayrım qılıb oldu mana. Üçüncülük olsun. Bunların hepsini üç ölçümdeki bezik texnikası da bezip çıkarken hazır bu texnika burun podcast'a deyip ötkendek işlep çıkırış texnikasının ki kelgüsü bu kaldı. Bu texnikaya kızıkkan dostlar olsa hemen böyle alakalıysanla benimki Facebook'um gaya geçip YouTube kanalımda müşteri olsanlar buldu. Bunun başka yanı benimki her hafta cümle günü çıkıdığan haftalık tallanma degen Elxetim gibi müşteri bulsana buldu. Kandak, çıralım ki bulan ki bulan istem. Makulemse dostlar, kila kısım görüşeyle, hayır hoş.